bizə birisəm qarşıma çıxarırlar. Flan ayədə deyir onlarla döyüşün. Bu İslamın dözümsüzlüyünü göstərir. Yox. Biz heç yanda bax gördünüzsə Kafirun surəsində demədi ki, gedə o kafirləri vur öldür. Dedi sizin dininiz sizdə məcbur. Quranın bütün ayələrində ancaq o kəssərlə mübarizə deyir ki, onlar o subyektiv fikrün həddini aşıblar. Onlar artıq başladılar müsəlmanları incitməyə, qovmağa, şiddətə məruz qoymağa. Allah da dedi ki, nə qədər sizə qarşı mübarizə aparırlarsa, siz də onlara o qədər mübarizə aparın, amma həddi aşmayın. Allah həddi aşanları sevməz. Fikirləşirsiniz bax, ən gözəl üslub budur. Subyektiv fikrin səndə subyektiv fikrüm məndə. Ancaq sən mənə təcavüz etməyə başlasan, sən qarşında məni görəcəksən və sabahları da deməsünlər ki, mən bu cür deyiləm, mənə dözümsüz yanaşırlar.